Reala baxırsınız, bugün Daxili İşlər Nazirliyinin əməkdaşları, polis əməkdaşları peyvənd olunurlar və qeyd edelim ki, artıq fevral ayının 6-sından başlanılıb vaksinasiya prosesi. Ətraflı bizə məlumatı Loğman Zeynalov, Daxili İşlər Nazirliyinin tibb idarəsinin şöbə rəisi məlumat verəcək. Xoş gördük, vaksinasiya prosesi artıq başlanıldı, yenə də qeyd etdiyim kimi. Necə gedir bu proses? Vaksinasiya prosesi Nazirlər Kabinetinin sərəncamı ilə imzalanmış vaksinasiya strategiyasına uyğun olaraq daxili işlər orqanlarında birinci mərhələdə həyata keçirilir. Bu proses strategiyanın əsas prinsiplərindən olan könüllülük prinsipi əsasında həyata keçirilir. Deməli, vaksinasiya müraciət edən əməkdaş ilk öncə həkim tərəfindən müayinə olunur. Əgər hər hansı əks göstəriş olmazsa, həmin şəxsə vaksin vurulur. Bayaq qeyd etdiyiniz kimi 6 fevral tarixdən başlanmış vaksinasiya prosesində əməkdaşlarımız arasında hər hansı bir fəsadlaşma halları baş verməmişdir. Təşəkkür edirik sizə və qeyd edək ki, polis əməkdaşları bugün də peyvənd olunur. Ümumiyyətlə, peyvəndləşmə prosesi davamlı şəkildə həyata keçiriləcək və hazırda paytaxtda aparılır. Ancaq müəyyən müddətdən sonra artıq rayonlarda da polis əməkdaşlarının peyvəndlənmə prosesi davam etdiriləcək. Hazırda qeydiyyat prosesi gedir. Və nəzərinizə çatdıraq ki, əməkdaşlar içəri daxil olan kimi ara məsafəsi mütləq şəkildə təbii ki qorunur. İlk öncə qeydiyyat mərhələsindən keçirilir. Daha sonra isə bu otaqda vaksinasiya üçün hazırlanmış xüsusi bu otaqda onlar peyvənd olunurlar və elə çox istəyərdik ki, burada da tibb işçilərinin hansısa biri xoş gördü. Necə gedir vaksinasiya prosesi hazırda? Gələn əməkdaşlar ilk öncə necə kontrol olunur, hər biri mi vaksin olunur, yoxsa peyvənd olunur, yoxsa müəyyən problemlər yarandıqda peyvəndləmə prosesi dayandırılır. Necə olur bu? Artıq bir neçə gündür əməkdaşlarımızın vaksinasiya işləri ilə məşğuluq. Xeyr, əvvəlcə nəzarətdə olur, təzyiq ölçülür, temperatur ölçülür, problem çıxmış şəxslər nəzarətə götürülür, ancaq həkimin göstərişi olan əməkdaşlarımıza peyvənd vururuq. Yəni, bu bir neçə gündə peyvəndi vurduğumuz şəxslərdə heç bir əlavə təsirlər müşahidə olunmayıb. Əməkdaşlarımızı peyvənd vurdurmağa çağırırıq, qorxmasınlar, heç bir əlavə təsir müşahidə olunmayıb. Yerindəcə prosesə başlaya bilərik, görə bilərsiniz ki, necə peyvəndləmə prosesi gedir. Bəli, hazırda Daxili İşlər Nazirliyinin hospitalındayıq və burada polis əməkdaşları peyvənd olunurlar və onu da nəzərinizə çatdıraq ki, peyvəndləmə prosesi hələ davam etdiriləcək. Bundan sonra isə mərhələli şəkildə rayonlarda da Daxili İşlər Nazirliyinin əməkdaşları polis əməkdaşlarının peyvəndləmə prosesi davam etdiriləcək.